Ölkədə və dünyada baş verən ən son xəbərlər xəbər portalı xəbər kanalınızda. Zəhmət olmasa kanala abunə olun və videonu bəyənin. Prezident İlham Əliyev əlilliyi olan şəxslərin hüquqları haqqında qanuna dəyişiklik edilməsi barədə qanunu təsdiqləyib. Reportun xəbərinə görə qanuna dəyişikliklərdə əsasən əlillik dərəcəsi sözlərinin insan orqanizminin funksiyalarının itirməsi faizi sözləri ilə və ikinci dərəcə əlilliyi olan sözləri orqanizmin funksiyalarının 61% pozulmasına görə əlilliyi müəyyən edilmiş sözləri ilə əvəz edilib. Qanuna dəyişikliyə əsasən əlillik dərəcəsinin təyin edilməsi ilə əlaqədar yeni qaydalar əsasında keçiriləcək. Belə ki, artıq ikinci və üçüncü qrup kimi əlillik göstəricisi olmayacaq. Əlillik dərəcəsi orqanizmin funksiyasının itirmə dərəcəsinə görə, yəni faizlə müəyyən ediləcək. Qeyd edək ki, əvvəlki anlayışla müqayisədə orqanizmin funksiyasının 30-60% itirilməsi üçüncü qrup, 60-80% itirilməsi ikinci qrup, 80-100% itirilməsi isə birinci qrup hesab olunacaq.